yazın gəlişi təbiətin özünə məxsus şıltaqlığı ilə müşahidə olunmaqdadır. Sanki qış fəsli təslim olmaq istəməyərək, bahara hələ də müqavimət göstərmək istəyir. Havaların qeyri-sabit keçməsi, yağıntının çox olması bol məhsulun müjdəçisi olsa da, bəzən təsərrüfatlara ziyan da vura bilir. Elə dünən axşam saatlarında Qaxın İlusu kəndində də dolu yağıb. Oradakı vəziyyət barədə bölgə müxbirimiz xəbər verir. Bahar fəsli öz gəlişi ilə təbiətimizi gözəlləşdirsə də, bəzi bölgələrdə qış fəsli hələ ki boz üzünü göstərməkdə davam edir. Gah qar, gah yağış, gah da dolu yağır. Məsələn, İlisu kəndi dəniz səviyyəsindən 140 metr yüksəklikdə yerləşdiyindən sərt iqlimə malikdir. Bu səbəbdən də burada təbiət daha gec oyanır. Təbiət oyanmadığına görə dünən yağan dolu da ağaclara, təsərrüfata demək olar ki, heç bir ziyan vurmayıb. Bəs bu bir neçə dəfə təkrarlanarsa, məhsuldarlığa nə kimi təsir göstərə bilər? Mən yaşadığım yerdə fındıq irliğinde dolu yağdı. Bu mart ayında yağan dolunun İlisu kəndinə heç bir ziyanı yoxdur. Ağacların, meyvələrin çək açan vaxtı yağanda da bütün bizim ili bir illik zəhmət gedir. Həm soyuqlar, həm dolu. Qırıb tökük təzə yetişən şumalları, çiçəkləri. Mütəxəssis də deyir ki, əslində ilin yağmurlu keçməsinin bütün təsərrüfat sahələrinə xeyri var. Çünki davamlı yağmur çaylarda bol su mənbələri yaradır ki, bu da öz növbəsində yay suvarmasına müsbət təsir göstərir. Lakin yaz fəslində şaxtalı hava, dolu yağıntısı davam edərsə, sahələrə ziyan dəyməsi qaçılmaz ola bilər. Havaların yağmur keçməsi müəyyən qədər bağ işlərini gecikdirsə də, bu yağmurun bizə taxıl sahələrinə, ümumi başdan başa səpin aparılan sahələrə xeyli xeyri vardır. Amma tez açan, tez çiçəkləyən ağaclar var. Ərikdir, şaftalıdır, alçadır. Havaların soyuması çiçəyə pis təsir, tozlanmanın nəticəsi yaxşı alınmır və məhsul itkisinə yol verilir. Qeyd edək ki, məlumata görə şimal-qərb bölgəsində qeyri-sabit hava şəraiti hələ ki davam etməkdədir. Səadət Ayazqızı, Hacı Ömər İsayev, Aytən Qurbanova, ATV Xəbər.